ABŞ Ukraynaya bu yaxınlarda verdiyi uzaq mənzilli ATACMS raketləri ilə Krımdakı hədəfləri vurmağa icazə verib. Bu barədə New York Times Pentagondakı yüksək çinli rəsmilərə istinadla məlumat yayıb. Pentagon yarımadanı Rusiya hava və quru qüvvələrinin mərkəzi adlandırıb. Buna görə də ATACMS sistemlərindən istifadə edərək zərbələrin məqsədi Krıma daha çox təzyiq göstərmək olacaq deyə məlumatda qeyd olunub. Bundan başqa ATACMS, Rusiya ordusunun döyüş xətlərinin arxasına zərbələr endirmək üçün də istifadə edilə bilər. Bu raketlərin hədəfi Ukraynanın cənub-şərqindəki Rusiya təchizat qovşaqları olacaq. Qeyd edək ki, bundan öncə Reuters xəbər agentliyi ATACMS raketlərinin gizli yolla Ukraynaya çatdırıldığı barədə məlumat vermişdi.